Salam dəyərli abituriyentlər, hər vaxtınız xeyir olsun. Mən Elnur Mehdili, artıq sınav 27-ci zaman sizlərə təqdim edirəm. İcra kəsməmişdən öncə sizlərdən xahişimiz budur ki, YouTube kanalımıza abunə deyilsinizsə, mütləq abunə olmağı unutma. Eyni zamanda bizim yeni açılacaq qruplarımıza qoşulmaq istəyirsinizsə, mütləq və mütləq 051-785-1525 bu nömrə WhatsApp-ına yazırsınız. Biz tam ödənişsiz, eyni zamanda ödənişli qruplarımıza da daxil edə bilərik. Ətraflı məlumat üçün mütləq yazın. Keçək sualların izahına. Baxaq. Deyək ki, ifadə əsasında klassı tamamlayan fikirə müydim. 2 qırma şəkilcə işləmi. Can verək. Kaş can verək. Can vermək. Eyni zamanda ver, ə və verək. Bu arzu şəkildir ki, 2 qırma şəkilcə var. Elə deyilmi? Arzu şəkildir. Baxaq. Gələcək zaman anlayışı var işte. Anlayış. Kaş can verək. Bəli. Gələcək zaman anlayışı var. Ha? Demir gələcək zamandadır. Anlayışla malikdir təbii ki. Təbii ki, baxın, mütləq bizə gələcək zamandadır. Səhv deyər. Gələcək zaman anlayışı var. Demək. 1. Əmr şəklində, əmr şəklində deyil, arzu şəklindədir. Son necəsi bir leks şəkilçisi var. Burada leks şəkilçisi yoxdur. Kaş ədatı işlənən cümlə xəbər ola bilər. Kaş arzu eləyir də. 1, 4. Gəl isə əmrdə ola bilməz. Cavab olacaq 1 və 4. Yəni cəmin. Çünki gəl əmr olar. Bizə arzu lazımdır. Tünd qara hərflər vermiş sözə əsasən. Baxaq. Tünd qara hərflərlə verilmiş sözlər əsasən elə Venn diaqramı doğru fikir müydü? Belə insanlar yalnız həqiqət üzə çıxandan sonra danışarlar. Belə insanlar, insanlar danışarlar. İnsanlar ola necə? İnsanlar danışar, danışarlar və s. Deyil nə əlaqədir? Belə insanlar. Demək, sonra danışarlar. Deyil nə əlaqədir? Demək, bir deyil nə əlaqədir təbii ki. Demək, belə insanlar danışarlar. Demək, təyin əlaqədə bəli ki, bitmi fikrin ifadə olunmasında əsas rol oynayır. Demək ki, əsas rol oynayır. Biz əsas rolunu yaza bilərik. İnsanlar və danışarlar. İkini biz bura yanlış yaza bilmərik. Çünki əsas rol oynayır xəbər olar da. Da iki bunu niyə yazsın ki? İki yanlışdır. Başqa üzvlərin aslı deyil. İnsanlar danışarlar. Belə insanlar yalnız... Məsələn, belə deyək də, üçü ortaya yaza bilməz. Çünki başqa üzvlərdən asılı deyil. Məsələn, xəbər mübtədadan asılıdır. Üçü yaza bilmərəm ortaya. Bir amma yazarsan, bir doğru, iki, üç yanlış. Əsas nitqsiz ifadə olunur. Bəli, insan desimdə danışmaqda feildir. Dörd. Dörd. Əsas tərəfdə kəmiyyət uzlaşmayıb. Uzlaşma. Beş. Niyə? İnsanlar danışarlar. Niyə uzlaşma? Uzlaşıb. Beş yanlış. Həm əsas, həm də aslı tərəf kimi çıxış edir. Bəli. Mübtədə ilə demək əlaqədə əslı, təyinlə əlaqədə, zəfliklə əlaqədə demək əsas. Xəbərdir. A bəndi. Üzr istəyirəm A bəndi. 1 4 6. 1 4 dənə hardı var? 1 4 6 C bəndi. Gəliş növbəti. İxtisar olunmuş sözü hansı ifadə əsasında müəyyənləşmək olar? Elə yaşa ki, sən səhvləri düz, düzləri də səhv hesab etməyəsən. Elə yaşa ki, sən səhvləri düz, düzləri də səhv hesab etmə. Səhvləri düz hesab etməyəsən, düzləri də səhv hesab etməyəsən. Hesab etmək sözü 5. A bəndi. Çünki hesab etmək sözü buraxılıb da həmcins xəbər daha doğrusu. Elə yaşa ki, sən səhvləri düz, düzləri səhv hesab etsə, sən hesab etməyəsən. Həmcins xəbərlər. Demək, cavab olacaq 5. Hansı mürəkkəb cümlənin tərəflər arasında tabes əlaqəsi yoxdur? Azər yerə yıxıldı, ayağı kəsildi. Tabes əlaqəsi yıxıldı, kəsildi. Tabes əlaqəsi əzildi. Tabes əlaqəsi var. Çünki həmcüz üzvlər arasında, eyni zamanda tabes mürəkkəb cümlənin arasında elə deyil. Var. Gəliş növbət. Əsl odur ki, mənfəət üzərində qurulsun. Bu yoldaşlar, bax, əsl odur ki, bu tabeli mürəkkəb cümlə. Çünki burada tabelik bağlayıcı var. Yadda saxlayın, tabelik bağlayıcı harda varsa, o tabeli mürəkkəb cümlə. Cavabı 4-də B bəndi. Gəliş 5. Cümlərin birində həmcins zərfliklər işlənmişdir. Həmcins zərfliklər. Baxaq. Qardaşım məktəbə, universitetə hazırlaşan uşaqları görəndə həvəslənir. Həvəslənir. Kiməsi qardaşım? Qardaşım nə zaman həvəslənir? Məktəbə, universitetə hazırlaşan uşaqları görəndə. Bu feili bağlama tərkibidir. Burada həmcins yoxdur. Mən bağa getdim, diqqətlə baxdım, amma orada heç nə görmədim. Demək, nə etdim, getdim? Kim getdim mən? Haraya? Bağa. Nə etdim, baxdım? Kim baxdım? Mən necə diqqətlə? Bağa getdim, diqqətlə baxdım, heç nə orada heç nə görmədim. Demək, gedən də mənə, baxan da mənə, amma heç nə görmədim. Getdim, baxdım, amma görmədim. Yox, bu həmciz xəbərlərdir, götürmürəm. Bizim elimizə, obamıza xoş gəlmişsiniz. Bizim elimizə, obamıza xoş gəlmişsiniz. Demək, bəli, bizim haraya, bizim elimizə, haraya, obamıza
Box zəriflikdir. Siz xoş gəlmisiniz. Bəndə bizim elimizi, bizim babamızı haraya? Həmziz. Çünki hər birisi sizə aid. Siz gəlmisiniz də. 6. Əlavələrin aid olduğu cümlə sözlərinə görə işlən numara müəyyən edin ardıcıllıq lazımdır. Qrupun ən çalışqan işçisi 6-cı, yəni axırıncı cərgədə əyləşib. Harada? Demək hansı cərgədə? Demək biz yəni nə? Bizə lazımdır bu ardıcıllıq, hə? Demək, təyin əlavəsi gəldi 1-ə. Çünki bir təyin əlavəsi də yazdım 1-ə. Elədir. Demək, sonra. Yəqin ki, Zaurgi sabah atası işdən qaydanda nə zaman? Zərfin əlavəsi 2. Sonra, siz yurdun övladları torpaqları düşməndə vermək. Siz yurdun övladları torpaqları düşməndə kim? Siz. Mübtədanın əlavəsi. Hə? 3 yadı lap sona. Siz yurdun övladları vermək. Kəndin bütün cavanlar burada. Kəndin aşağısında meydançada idi. Burada. Harada? Bura kəndin aşağı meydançada idi. Haradadır? Buradadır. Kəndin aşağısındadır. Xəbər də gedəcə nə? Xəbər gedəcə baxın. Bu, xəbər gedəcə 4. 2, 4, 1, 3. 2, 4, 1, 3. Var 2, 4, 1, 3. Var mı? Baxın 2, 4, 1, 3. Yəni, bir bəlim. Aşağıdakı nümunələrin hansında əvəzlik isim bağlayıcı ilə yanaşı zərf də işlənir? Əvəzlik isim bağlayıcı ilə yanaşı zərf də işlənir. Əvəzlik də olsun, isim də olsun, bağlayıcı da olsun, zərf də olsun. Fikrimiz qəlbimiz versin əl-ələ, biz nə görmüşük ki dünyada hələ? Demək, zərf var, hələ zərf var. Zərf var, baba hələ zərf. Zərf getdi. Sonra isim var, fikrimiz var, isim var, qəlbimiz isim var, getdi. Əvəzlik var, biz, getdi. Bağlayıcı var, 2, getdi. Var, çobuzu, o bəndə ilə hər birisi var. Gəlir, 8-ci ol. Demək, bu hadisələr insan iradəsi xaricindədir. Cümləsində isimlərin, halların, isimlərin hallara bu sifətdə hadisələr adlı halda insan iradəsi, insanın iradəsi, yiyəlik iradəsi adlı halda xaricindədir yox. Adlıq, yiyəlik, adlıq. Adlıq, yiyəlik, adlıq var. Adlıq, yiyəlik, adlıq. Bu hal insan iradəsi xaricindədir. Xaricində yerlik də var da. Adlıq, yiyəlik, adlıq, yerlik. Adlıq, yiyəlik. Baxın, adlıq, yiyəlik, adlıq, yerlik. Bax, ey bəndi, bunu çıxdım getdi ha. Üzr istəyirəm. İnsanın iradəsinin xarici. Xaricdə iradədir də. Deyəndə. Xarici eyni zamanda sifət isim deyil. Diqqətli olmalıyıq. Baxın, yoldaşlar, demək, hadisələr adlıq hal. İnsanın yiyəlik al. İradəsinin yiyəlik al. Xaricdə sifətdir. Adlıq yiyəlik, yiyəlik. Bir bəndidir. İradəsinin xarici. Bir bəndidir. Sən bu barədə kimə demişdin ki, cümləsinə təhlilin aiddir. Cümlədə qüvvətlənən ədad işlənir. Bəli. Kimə demişdin ki, bu sual ədatı qüvvətlənici ədat deyil birincisi. Elədir. Bu yanlış. Çünki bu sual ədatıdır. Kimə demişdin ki, bu yanlış. Əvəzlərdən biri sifəti vəzifədir. Sən bu barədə kimə demişdin ki, bir sifət vəzifəsi bu barədə. Nə barədə? Sifətin sonuna cavab vermir, ismin sonuna cavab verir. Kitab barəsində məsələn. Təsniflərin fe'li şudi keçmiş zamandadır. Kimə demişdin? Şudi keçmiş, nəqli keçmişdir. Demişdin, getdi. Əvəzlərin hamısı ismə vəzidir. Sən bu barədə kimə, Əliyə? Sən bu barədə. Sən bu barədə. Əvəzlərin hamısı ismə vəzidir. Cavabı deyib mən. Baxın, sən kitab barəsində Əliyə demişdin ki, sən məsələn kitab barəsində Əliyə deyim, hamısı ismə vəzidir. Deyib mən. Gəlir o. Növbətiyə baxaq. 10-10-10. Hə. Demək. Cümləsində hansı sözə sınıq əlaqə girmir? Kimsə evin üstünə çıxıb möhkəm qışqırdı. Baxın. Kimsə evin üstünə çıxıb möhkəm qışqırdı. Kimsə qışqırdı. 1-6 var. 1-6 getdi. Kimsə qışqırdı. Evin üstü. 2-3 də var. Getdi. 2-3 də var. Getdi. Çıxıb qışqırdı. 4-6 da var. Getdi. 4-6 da var. 4-6 getdi. Cavab olacaq. E yadacaq. Elə deyilmi? Demək. 3-4. 3-4 üstünə çıxıb. 3-4 də var. Cavab oldu 2-4. Evin çıxıb. Yoxdur. Bir də üstünə qışqırdı. Yoxdur. Çünki məna əlaqəsi yoxdur. Üstünə evin çıxıb. Üstünə qışqırdı. Evin üstünə qışqırmıyıb. Harasa qışqırıb. Cavab oldu 2-4. 3-6. Gəldik. Ağırlı qələbə demiş. Şəmsəd İndənizin oğlu Cümamət Can Pəhləvanla aid olan bir mətnindir. Baxaq suallara. İdi olaraq mövcud idi, ancaq haqqında danışılmadı fikri. Səfərbərliyi yığmaqda, baxın, burada var idi, baxın. Deyir, bundan sonra xətib təzdə səfərbərli haqqında bir söz danışmayaraq xütbəsini kəsdi. Fikir var, gəlsin burada səfərbərli haqqında danışsın. Cəmaatın etirazını görüb, heç nə danışmır. Səfərbərlik, 11-də beybəndi.
Mətnin bütün tərkib hissələrinə aid fikirləri müəyyən. Bütün tərkib hissə. Terminoloji funksiyada işləmiş söz yoxdur. Bir, bəli. Söz yoxdur. Bir. Xalqın hakim qüvvələrə olan mənfi münasibətinə bəslənir. Orada qarışlayan xalq kədər təsvir olunmuşdur. Girişdə yoxdur. Sözün patifikusunda istifadə edilmişdir. Bəli, 1-4. Məcazili işdə. Çünki bədi üslubudur mətnidir. 1-4. Abəndir. Mətnində götürülmüş hansı cümlədə mətnin iki müxtəlif üslubu xüsusiyyəti özünü göstərir? Amin səsi o qədər ölü idi ki, caminin mərmər sütunları qövsətə. Baxın, qövsə tavan. Mərmər sütun, hə? Mərmər sütun, qövs bu. Nədir bu? Publisistik üslubdur, ha? Amma amin səslərin ölü olması, bu da bədii üslub. Amin səsinin ölü olma bədii üslub, mərmər sütun, qövs otaqlar, bu da nədir bu? İnformativ funksiya və publisistik üslub. Cavab olunmuşdu, o bəndi 14. Cümlənin birində mətnə çərçivə daxil vermiş sözün kontekstdəki mənasına uyğun işlənmişdir. Baxaq. Baxaq. Hə. Qılınca salamat qurtaranların bir çoxu. Qurtarmaq, yəni canını qurtarmaqdır. Qılınca salamat qurtarmaq, sağ qalmaq mənasında. Baxaq. Qılıncdan qurtarmaq. Baxaq görə nə deyir elə. Uzun davamlı söhbət hər iki tərəfin məmnunluğu qurtardı. Şagirdlərimizin ayrılacağı üçün dərs ilinin qurtarmağını sevinə bildim. Yox, qurtarmaq burada sağ qalmaq mənasında. Baxın, B bəndirə baxın. Erkən diaqnoz daha bir gəncin həyatını qurtarmağa, sağ qalmağına səbəb olacaq. Olacaq, deyə bəndir. Mətnlə siz əmişdə demək olar. Baxın. Mətnindəki hadisələr müsəlmanların yaşadığı şəhərdə baş vermişdi. Çünki azan, nədir bu? Azan verilirdi, hə? Demək. Deyə bilərik. Bir can pəhləvan Şəmsi Edənizin taxtı yeganə varisi deyə bilmərik. İki ola bilməz, deyə bilməzsin. Can pəhləvan Azərbaycanın iki vacib şəhərini düşmənin xilas etdi. Bəli, Təbriz, Ərdəbil. 1-3. Kədər içində olan xalq bunu gizlətməyə məcbur qalmışdı. 4. Müharibə hər iki tərəfin böyük itkisi ilə başa çatmışdı. Belə məlumat yoxdur. Can pəhləvan qalib gəlib, amma hər iki tərəf itkisi ilə bağlı məlumat yoxdur. 1-3-4. Cəbəndi. Elə deyib. Növbət. Xalq mühakimiyyət. Demək, xalq. Nə yazıb bilərik? Xalq. Qələbəyə sevinir, hə? Hakimiyyət. Qələbəni məcbur şəkildə diktə edirdi. Yaza bilərik. Məsələn, hakimiyyət, məsələn, xalqı, məsələn, xalqı qorxudurdu, yaz. Xalqı qorxudurdu. Xalq, məsələn, müharibədə əzab çəkdi. Bax, xalq müharibədə əzab çəkdi. Hakimiyyət, xalqı qorxudurdu. Hər iki tərəf, belə deyək də, sevinirdi, hə? Hər iki tərəf sevinirdi. Müharibəyə görə sevinirdi, deyə bilər. Və yaxud da, hər iki tərəf, məsələn, hər iki tərəf, nə yaza bilərik ki, bura? Hə, nə yaza bilər? Yoldaş, baxın. Xalq müharibəyə etirazı deməyə qorxurdu. Hakimiyyət də yeni səfərbərlik deməyə qorxurdu. Yaz, hər ikisi ehtiyat edirdi. Hər ikisi ehtiyat edirdi, yaza bilərsən rahat şəkildə. Qəsdin şarı qoyulmuş abzasların birində mətn məzmunu ziddiyyət təşkil edən cümlə işlənmişdir. Həmin cümləni müəyyən edib sesimizi əsaslandırın. Baxaq. Xətib minbərə çıxıb Atabəy Məhəmməd marağı və tədris altında müharibələrdə qazandı qələbənin xəbərini verdi. Ahal bu xəbəri sevinclə qarşıladı. Bu yalan söhbətdir. Sevinclə qarşı yalan söhbətdir. Çünki niyə görə? Çünki insanlar çoxlu qırılmışdı. Belə deyək də, çünki müharibə laqeyd baxırdılar da, çünki insan qırılmış. İnsan qırılan şey sevinclə qarşılaya bilməzdilər. Bax, bu ifadə yanlışdır. Çünki insanlar o sevinclə qarşılamamışdılar. Hə? Çünki insanlar qələbə xəbərinə sevinmirdilər. Yaza bilərsin. Aforizmlə bağlı aforizmlərə uyğun gələnləri mətnin məzmununa əlaqələndir. Hansı ad altında başlamaq asılı olmayaraq son nəticə müharibə sadəcə insan qırğınıdır. Bəli. Bu doğru. Cəsur xalqlar məhv olur, amma kölə olmur. Qələbənin dəyər onun əhəmiyyətindədir. Döyüşə gedəndə məğlubiyyət haqqında düşünmə. Məğlub olan xeyr. Cavab olacaq 1 və 3. Çünki Məhəmməd Can Pəhləvan demək, 2 şəhər 3-ə doğru yazsınız ki, 3-ə uyğun. 2 şəhərə düşmən azad etmişdi. 1, məsələn, çoxlu insan qırılmışdı, yaza bilərsən. Başlamasından asılı olmayaraq, son nəticə müharibə sadəcə insan qırğındır. Bəli. 2 şəhər azad olmasına baxmayaraq, 1-ə yaz. 2 şəhər azad olmasına baxma, çoxlu insan qırılmışdı. 3, qələbənin dəyəri onun əhəmiyyətindədir. Burada əhəmiyyət ondan ibarət idi ki, nədir bu? Məhəmməd Can Pəhləvan 2 şəhəri düşmənin azad etmişdi, yaza bilərsən. 19. Problem və həll yolu. Birinci problem nə idi? Müharibə. Hə, yaza bilərik. Müharibədə, hə? Müharibə. Məsələn, şəhərlərin, nədir bu, işğal olunmaqsa. Marağa və, nədir bu, Təbrizin, Təbrizlərin, nədir, tutulması. Marağa və Təbriz şəhərinin düşmən tapdağı altında olması. Hə? Həll yolu nə idi? Məhəmməd Can Pəhləvan müharibə edib azad etmək. Hə? Müharibə etmək. Üçüncü abzası, məsələn, az nə idi? Və deyək də, nə? İkinci abzası da
Cəmaat öz yaxınını itirdiyinə görə yasa batırdı. Şey yaz. Cəmaat öz yaxınını itirdiyinə görə yasa batırdı, hə? Problemin həlli yolu nə idi? Aldadıcı şəkildə cəmaata qələbə xəbərini car çəkməyə deyirdilər. Cəmaatı məcbur edirdilər ki, qələbəyə sevinsinlər. Bax, bir, problem yaz ki, Marağa Təbriz əldən getmişdi. Həll yolu, şəhərin qaytarılması. İki, cəmaat öz dostunun qardaşını görmədiyi üçün kədərə batmışdı. Problem həll yolu isə cəmaata məcbur şəkildə qələbə sevincini qışqırmağı deyirdilər. Yaza bilərsin. Əvvəl rəqəm yazılmış ifadə mətnin üslubunun uyğun obrazlı ifadə əvəz edib yazın. Baxaq, əvvəlində nə edin? Əvvəlində rəqəm yazılmış ifadələri. Baxaq. Demək, Eldəniz vəfat etmişdi, dünyadan köçmüşdü. Yaz, bir yaz dünyadan köçmüşdü. İki. İki. Təbrizi alandan sonra, Təbrizi düşmən tapdağını azad edəndən sonra. İki yaz. Üç. Gəncəyə gəlmişdi, Gəncəyə təşrif buyurmuşdu. Bu gün Atabəy qasidə Gəncəyə gəlmiş. Gəncəyə ayaq basmışdı. Üçə yaza bilərsən. Sonra. Üç dənə elə, ya dörddə var. Üç dənə yazdıq da. Elə deyilmi? Belə. Sonra növbəti suala baxaq. Fərqə qayba, bu da. Milli qəhrəmanı, təyyarəçi milli qəhrəmanımızdı o haqqında mətnində, maraqlı mətnində. Baxaq, Fərhad Qayıbovun həyatlı bağlı bədii əsər yazılsa, bədii əsər. Aşağıdakıların hansıları hər bir halda yol verilə bilər. Fikirdə emosional obraz ifadə, bəli, bədii əsərdirsə, emosional obraz olacaq. Poetik funksiyadaşın söz ifadələrə, 2. Monoq və dialoqa, xeyir, bədii ifadə vasitələrinin 4. Bəli, 1, 2, 4. 2, 4 var, bir bəndi. Gəlç növbət. 22-ci sola baxırıq. Mətnə bağlı düzgün kimi idim. Mətnə bağlı məlumat var, mətnə bağlı məlumat yoxdur. Fərhad Qayıbov 1891-ci il anadan olduğunu müəyyən etmək olar. Bəli, bu adamın 1916-cı ildə 25 yaşı var idi, elədir. Demək, 1916-dan bir dənə 25 çıxırıq. Qarı nə? 1891, elədir, 1891. Deyə bilirik, bəli, bir doğru. Elə çünki elə eləyir də 1891. Sonra. Fərhad Qayıbovun atası da hərbiçi idi, belə məlumat yoxdur. Yoxdursa demək doğru. Yoxdur axı. Fərhad Qayıbov Qayıbovlar ailəsindən mənsub biri yoxdur. Arxivlərdə Fərhad Qayıbov haqqında müəyyən məlumatlar var. Bəli, var. Amma deyir yoxdur deyirsə, bu yanlışımı götürmürəm. Fərhad ağanın bir hərbiçi kimi yetişdirən general leytenant Əli Qışqınsu belə məlumat yoxdur. Yoxdursa, yoxu götürəcəksən. Olan 1, olmayanlar 3-dən 5. Tabuza bəndə 3-5. Mətnin sonuncu abzasına kursa vermiş sözlə bağlı düzgün fikir. Baxaq. Sonuncu abzasına kursa vermiş söz. Demək, hansıdır? Demək, Fərux Ağqaybın şərəfinə hazırlanmış abidə əsl dəyər, dəyər yəni qiymət. Dəyər qiymət deməkdir, baxaq. Demək, dəyər nədir orada? Dəyər, abidəyə dəyər, dəyər vermək. Təbii ki, məcazi deyil, deyilmi? Abidə dəyər vermək məcazidir, hə? Elə deyir də, hə? Bizə deyir, nə? Düzgün fikirlər göstərir. Düzgün fikirlər, dəyər məcazidir, hə? Nə deməkdir? Qiymət verməkdir. Demək, həqiqi deyil, həqiqi deyil, məcazi. Əhəmiyyət, layiq, keyfiyyət, qiymət. Dediyin sözün dəyəri azdır, qiyməti azdır. Çabuz, ey, bəndi. Gəliş növbəti. Məqsəd deputat seçildi bölgünün adamları ilə görüşməkdir. O, nədir bu? Tovza Qazaxa gəlliyi oğlan. Onun adı nə idi? Baxın, burada, baxın. Bura bax. 1971-ci il aviasiya marşalı Pavel Kutasov Qazaxa gəlmişdi. Səbəb nə idi? Seçildi ərazinin, deputat idi ərazilərinin sakinləri görüşmək. Bu abzas arada verilsin. Birinci abzas, ikinci abzas. Üçüncü abzas. Dördüncü abzas. Bu da nə? Beşinci abzas. Çünki gəlmişdi camaatdan görüşmək. Beşinci abzas, hə? Beş var mı? Mətn bir nəticə çıxarmaq olmaz. Fərux Ağanın təyyarəsi əşyalı bir işdə yanıb sıradan xeyir, yanmayıb. Çünki əşyalardan bir işdə onu tapırlar və ona uyğun abidəsinə abidə qoyurlar da əşyalarına bərabər. Bir yanlış. Bir. Fərux Ağanın məzarı daim almanlardan diqqət mərkəzində saxlanmışdır. Doğru. Fərhad Ağa müharibəyə gedişində məğlub tərəfdə mübarizə aparırdı. Məğlub tərəfdə, bəli, doğru. Qazaq ağası öz həmbərlər Fərhad Ağa haqqında heç nə bilmirdi. Niyə bilmirdi ki? O deputata məlumat verir ki, bizim belə qəhrəmanımız var. Dörd yanlış. Azərbaycanda hərbçilər car ordusuna xidmət edirdilər, bəli, edirdilər. Azərbaycan hərbçilər car ordusuna 1 və 4 yanlışdır məsələn. 1 və 4 harada var burada. 2 nədir bə? Fərhad Ağa məzarı daim almanlar diqqət məcun olmuş. Daim bunu niyə götürmədi ki? Həçün idi ki, sonradan, sonradan nədir bu? Təmir olunmuşdu, elə deyilmi? Belə bir fikir var, mətnində sonradan təmir olunmuşdu. Diqqət mərkəzində olsa sonra təmir olunmazdı, hə? Harasa deyə bilərik. 1-2-4, bir bəndi. İkində yanlış götürəcəksən də. Mətnə almaq xarakterindən, almaq xarakterindən dəqiqlik məsələn. Dəqiqlik. Düşmənə məsələn nə? Dəqiqlik. Düşmənə ehtiram. Çünki Fərhad Qayıbovu çox mərdliklə dəfin edilir, hə?
Məsələn, hesab edəsən, çox dəqiqdirlər məsələn. Məsələn, plandan kənara çıxmırdı, çünki əlavə orada göndərmirdilər. Yaz. Dəqiq idilər. Plandan kənara çıxmırdılar. Sonra düşmənə qiymət verirdilər, dəyər verirdilər. Çünki Fərrux ağanı özünə layiq olduğu şəkildə dəfn edirlər. Yaza bilərsən. Müddəə fax. Fərrux Qayıbovun qəhrəmanlıqla bağlı məktub yazılır. Müddəə nədir fikir? Tox, yaza bilər ki, nə yaza bilərik? Məsələn, hə, yaza bilər ki, məsələn, Fərrux ağa Qayıbova almanlar hörmət edirdilər. Fərrux ağa Qayıbova almanlar hörmət edirlər və Azərbaycana məktub yazırlar ki, biz onu özünün layiq şəkildə dəfn edəcəyik, özü də qətiyyən narahat olmayın. Deyə bilərik, bəli. Və s. Sonra mətn tümləri vermək ifadənin əsas cədvəl doldurun. Məcra. Görək, tümləri qərar vermək ifadəli hansılardır? Demək, vəziyyət başqa məcradır. Məcazi. Səma şahini, məcazi. Sonra. Başqa varmı? Ona bir heykəl həqiqi. Məcri ilə şahin məcazi, heykəl həqiqi. Məcazi demək, məcra, məcazi, şahin məcazi, heykəl həqiqi. Aydın oldu mu? Məcazi, məcazi həqiqi. İndi təsdiq. Məcra məsələn burada məcazi həqiqi. Yazanın məsələn suyun axdığı yol məcra adlanır. Yaz. Şahin məsələn şahin quşu məsələn sərsələri göydə tutdu. Yaza bilərsən. Heykəl indi onu məcazi məsələn məcazi işlədək. Sənin sözün qəlbində heykəl qurub. Aydın oldu mu? Yaza bilərsən. Altın xətt çəkimi cümlədəki fikri mətndəki hansı faktla əsaslandırmaq olar? Altın xətt çəkimi fikir baxaq. Demək, bax burada nə demək olur? Hə. Demək, Sovet dövründə ilk Azərbaycan tərəfçisi Çar Zabit Fərruxun ağanı xatırlamaq lazım bilmirdilər. Hə? Çünki nə idi? Nədir o? Ona heykəl qoymamışlar da. Baxın, Moskva ona heykəl qoymamışlar da. Deyə bilərik. Və yaxud da heykəlin üstünə rəyi pozmuşlar demişdilər. Ha? Müharibədə, məsələn, qalib gələnlərin şərəfinə, ümumi şərəfə qoymuşlar. Hə? Deyə bilərik ki, baxın, burada belə ifadə var. Baxın. Bu ifadə görə deyə bilərik ki, doğrudan elədir. Baxın. Böyük Vətən müharibəsində həlak olanların xatirəsinə qoymuşdu. Çünki yaza bilər ki, çünki Fərrux ağan heykəlin üzərində yazı dəyişdirilib, deyə bilər ki, baxın, Vətən müharibəsində həlak olanların xatirəsi. Konkret nədir bu? Azərbaycanlılara qiymət vermək istəmirdilər. Canları çıxırdı qiymət verməyə. Ona görə yazmışdılar ki, müharibə həlak olanların ümumi xatirəsinə Fərrux ağanın xüsusi olaraq qeyd etməmişdilər. Deyə bilərik. Sonra mətn nöqtənin yerinə məzmuna uyğun ifadələr yazın. Baxaq. Bax. Məsələn, deyək ki, arxivin yoxlatdırıb dəyişdən sonra Maşa, Pavel, Qutasov, məsələn, Qutasov nə nədir? Qutasov nə? Demək, arxivin yoxlatdırıb dəyişdən sonra, hə, bir də var burada, bu ikincisi bir də vardı, təbii ki. Burada bir də var, hə. Demək, yalnız son illərdə köhnə məzarlıqla yenilənməklə aparılan zaman onun məzarı, məsələn, aşkar edilir. Aşkar edilir, tapılır, aşkar edilir və s. yaza bilərsən. Tapılır, aşkar edilir və s. yaz geçsin. Bu bir. İki. Demək, arxiv yoxlatdırıb dəqiqdən sonra Marshall Pavel, məsələn, Pavel, məsələn, Qutakov, məsələn, deyir ki, nə? Demək, qazaqlar ona məlumat verək, bizim belə qəhrəmanımız var. O inanmır. Və qayıdır Moskvada yoxlatdırıb. Yoxlatdırıb artıq, məsələn, müəyyən edir. Arxiv yoxlatdırıb dəqiqdən sonra Marshall Pavel, məsələn, məsələn, işlərinə əmin olur, yaza bilərsən, əmin olur. Məsələn, əmin olur ki, doğrudan bunların belə bir qəhrəmanı var, hə? Çünki o inanmırdı, getdi yoxlatdırmağa da, hə? Əmin olur, yaza bilərsən. Belə dəyərli yoldaşlar, bu da 30-cu sualın izahı. Diqqətinizə görə təşəkkür edirəm. İnşallah növbəti sınağın izahını mən sizə təqdim edəcəm. Həmişə Elnur Mehdini izləməkdə davam edin və YouTube kanalımıza abunə olmağı da unutmayın. Minnətdaram.